Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halaiki ecma'in. Ba'isil enbiya'i vel mursalin. Halikis semavati vel arazin. Summas salatu ve salamu ala seyyidina ve nebiyyina ve mevlana Ebil Gasimi Mustafa Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibin tahirin el ma'sumin ve la'natullahi ala a'da'ihi mecma'in min al-ana ila kıyami yevmiddin. Allah insanı elə yaradıb ki, insan bu aləmdə tənha deyil. Bütün bu aləmlə insanın rabitəsi və əlaqəsi var. İnsanın varlığının bütün bu aləmlə əlaqəsi var. Cənnətlə əlaqəsi var, cəhənnəmlə əlaqəsi var, mələklərlə əlaqəsi, rabitəsi var və bu maddi aləmlə insanın rabitəsi və əlaqəsi var. Qur'an-ı Kerimdə buyurur, Səxxərə ləkum ma fis səmavati və ma fil ərz. Allah yerdə və göydə olanları sizin üçün ram eləyib. Göylər və yer insana ram olub. Göylər və yer insanın arxasıca gəlir, insanın arxasına düşüb. Bu varlıq aləmini İnsan çəkib aparır. Bütün bu varlıq aləmi insanın arxasıca düşüblər. Və əsbəğə əleykum ni'aməhu zahirətən və batinə. Allah buyurur, və bütün bu neymətlər ki, bu aləmdə qoyulub, ki, bunlar saya hesaba gəlmir bu neymətlər. Bütün bu aləmin hərəkəti insana tərəfdir. Bu aləmdə yaranmış bütün nemətlərin hamısının hərəkəti insana tərəfdir. İnsan mərkəzdə dayanıb. Bütün bu nizam insandan ötürü hərəkət edir. Bütün aləm insandan ötürü hərəkət edir. Külək əsir, yağış yağır, fəsillər dəyişir. Hərəsinin insana lazım olan meyvəsini yetişdirir. Bundan ötürü ki, insan mərkəzdə dayanıb, bundan ötürüdür bunlar. Bu aləmdə nə qədər hadisələr baş verir, hamısı insandan ötürü baş verir. Bütün bu hadisələr hamısı bundan ötürü hərəkət edirlər ki, gəlib insana təqdim eləsinlər bu şeyi. İnsana göstərsinlər. Ona görə Allah insandan istəyir ki, insan gözəl olsun. Gözəl yaşasın, paş yaşasın, təmiz yaşasın. Çünki insan xarab olsa, bütün bu aləmi vurub xarab eləyəcək. Çünki bütün bu aləm, bütün bu nizam insandan ötürü qurulub. İnsan işi körlasa, napak yaşamağa başlasa, bütün bu aləmin nizamın başlayacaq pozmağa. İnsanın yaxşı əməllərinin bütün bu aləmə, bütün bu varlıqların hamısına təsiri var. Bütün yaranmışlara təsiri var. Və eləcə də əksi, insanın günahlarının bütün bu aləmə təsiri var. Təsirsiz deyil. Hədisdə var, Allah buyurur, Allah, imam buyurur, Allahla özün aranda rabitəni, əlaqəni düzətsən, İslah eləsən, Allah da sənlə bu aləmin arasında rabitəni düzəldər. Sən əgər Allahla özün aranda bir rabitəni islah eləyə bilsən, Allah sənlə bu aləmdəkilərin arasındakı rabitəni düzəldəcək, islah eləyəcək. Yəni, insan yaxşı olsa, bütün aləm insanla yaxşı olar. İnsan pis olsa, bütün aləm insanla pis olacaq. İnsan paklansa, təmizlənsə,
pak halda bir namaz kılsa, bütün meleğler insanı iktida eləyərlər. Kamil insanın kıldığı namazı kim kıla bilər? Heç kəs kıla bilməz. Peyğəmbərin kıldığı namazı kim kıla bilər bu aləmdə? Heç kəs kıla bilməz o namazı. Allah'ın vəlisi namaza dayananda bütün aləm onunla birgə zikrə məşğuldur. Bütün bu yaranmışlar hamısı Allah'ın vəlisi ilə bir yerdə zikrə məşğuldular. Ona görə imam aləmin qəlbidir. Çünki bütün aləm zikrə məşğul olur onunla bir yerdə. Çünki o qəlb ki Allaha məşğuldur, bütün aləmi Allaha məşğul eləyir. Bütün varlıqları çəkir aparır tohidə tərəf. Bütün varlıqları çəkir aparır Allaha tərəf. O varlıqlar ki, insandan ötürü yaranmışdı. İnsan Allahla öz rabitəsini düzəltdi, qəlbi Allaha məşğul olmağa başladı, o varlıqların hamısını çəkir aparır Allaha tərəf. Şeyx Məhəmməd Kaşi övliyalardan olub, Allah dostlarından olub. Tələbəsi deyir, adı bir göğərtini yiyəndə də görürdüm ki, onu elə təmizləyirdi, elə istəyirdi onun bir yarpağı da qırılmasın. Deyir, mən dedim ki, bu ucuzlu bir şeydir də, bundan niyə bu qədər belə məşğul olursan? Amma onun üstündə bu qədər zəhmət çəkməyə dəyməz, bu ucuzlu bir şeydir. Dedim, mən bunun puluna görə, qiymətinə görə eləmirəm. Bu cücərib, bu yetişib, bu aləmdə buna görə ki, mən bunu aparım, kamala çatdırım. Bu, bundan ötürü cücərib. İstəmirəm mən bunun bir yarpağını da zay eləyim, xarab eləyim. Çünki bu, kamala çatmaqdan ötürü cücərib. Allah buyurur, وَمَا أَسَابَكُمْ مِنْ مُصِيبَتٍ مِنْ مُصِيبَةٍ فَبِمَا كَسَبَتْ اَيْدِيكُمْ Bu aləmdə nə müsibət başınıza gəlirsə, sizə gələn bəla, sizə gələn müsibət sizin öz əməllərinizin nəticəsidir. Sizin özünüzün kəsb elədiyiniz bir şeydir. İnsan, sənin öz əməlinin nəticəsidir başına gələn müsibət. Bəziləri gəliblər, ariflərə yaxınlaşırdılar, sual soruşurdular, əməli göstəriş istəyirdilər. Ki, bir göstəriş ver, neyniyək, nədən başlayaq. Və yaxud gəlirdilər, deyirlər, giriftarçılığımız var. İnsanda olur da bəzən, görsən, özü də bilmir. Allah, hansı əməl məni giriftar edib? Görür, axı, giriftarçılıq var həyatında. Nəsə işlər düz getmir. Bəzilər gəlib giriftarçılığından şikayət eləyəndə, ariflər deyirdilər, gedin istiğfar eləyin. Ged otur, qəlbən bir əstəğfirullah denən, bir Allahdan bağışlanmaq istə. Ki bu bəla həyatından götürülsün. Bəla gəldi, giriftarçılıq gəldi, dərhal bil ki, tövbə eləməlisən, istiğfar eləməlisən. Hansı əməlimizin nəticəsidir bu vəziyyətə qoyub bizi? Hədisdə var, Peyğəmbər bir gün qəbristanlıqdan keçirdi, gördü bir neçə nəfər yığışıb yer qazırlar. Peyğəmbər yaxınlaşdı, soruşdu ki, neyinirsiniz? Dedilər ki, ya Rəsulallah, qəbir qazırıq. Amma qazılmır. Yer o qədər bərkdir ki, hey vururuq, qazılmır. Yer çox bərkdir. Peyğəmbər buyurdu, bu sizin dostluğunuz ki, dünyasında yaşayıb, onun üçün qəbir qazırsınız, bu bədəxlaq insanı idi. Əxlaqı pis idi. Pis əxlaq olub. Bu aləmlə məlumdur, bunun rabitəsi pozulub. Əlaqəsi pozulub. Hədisdə var, bir mömin dünyasını dəyişəndə torpaq səslənər, insan eşitmir, amma danışır, yer göy danışır, qulaq lazımdır onu eşitməyə.
Bir mümin dünyadan getdi, torpaq səslənir. Deyir, ay, ben de. Üstümdə gəzirdin, ləzzət alırdım üstümdə gəzməyindən. İndi ki, məndə yatacaqsan, gəl. Çox xoşhalam ki, sən məndə yatacaqsan. Allah dostu yatacaq torpaqda. Torpaq sevinər ki, xoşhalam ki, məndə yatacaqsan sən. Amma bəzilərinə deyər, istəmirəm məndə yatasan. O ki, günahkar dünyasını dəyişdi, torpaq deyər, istəmirəm məndə yatasan. Sən mənim üstümdə gəzirdin, mən sənə nifrət eləyirdim. Bunlar da dedilər, ya Rəsulullah, qəbir qazırıq, amma qazılmır. Yer qazılmır. Peyğəmbər dedi, su gətirin. Su gətirdilər, Peyğəmbər dəstəmaz aldı. Dəstəmaz alandan sonra dəstəmazının suyunu tökdü qəbrin torpağına. Ravidir torpaq, ondan sonra yumuşaldı. Onun üçün qəbir qazdılar. İnsanın dəstəmazının bu aləmdə təsiri var. Bunlar təsirsiz bir şeylər deyil. İnsanın bir bismillahının bu aləmdə təsiri var. İnsanın bir günahının da bu aləmdə təsiri var. Bir dəfə naməhrəmə baxmağın belə təsiri var. Bir dəfə ağzından bir nalayiq söz çıxartdın, bu aləmdə təsiri var onun. Bu aləmin nizamını pozur. Yəni, hədisdir, çox qəribə hədisdir. İmam buyurur, insan üzümü apara, üzüm. Ki Allah onun yemək üçün halal neymətlərdən qərar verib. İnsan buyurur, imam buyurur, apara üzümü, ondan şərab düzəldə. Buyurur, üzümün dənələri, hər dənəsi insana deyər, Allah sənə lənət eləsin. Mən gəlmişdim. Sənin vücudunla Allaha gedim çatım. Mən Allaha çatmaq üçün gəlmişdim. Mən pak idim. Sən məni napak elədin. Sən məni nəcis elədin. Göz də deyir bu sözü, qulaq da deyir bu sözü, dil də deyir bu sözü, ruh da deyir bu sözü. Mən gəlmişdim Qurana baxım. Sən apardın məni o şəhvani şeylərə baxdırdın. Mən gəlmişdim, Allah kəlamı eşidim. Sən gətirdin, məni qeybət eşitdirdin, töhmət eşitdirdin, iftira eşitdirdin. Mən başqa şey üçün yaranmışdım. Mən bundan Allaha çatmaq üçün yaranmışdım. Sən məni nəcis elədin, sən məni napak elədin, xarab elədin sən məni. Allah hər yerdə hüccət qoyub insan üçün. Hər yerdə bir hüccət var insanı Allaha çatdırsın. İnsanın yadına Allaha salsın. Hər yerdə o hüccətdən var. Görürsün, bir dənə ailədir, 4-5 nəfərdilər, biri namaz qılandı. Allah o bir nəfər namaz qılanı, o birisilərə hüccət qoyub o ailədə. Qiyamət günündə birdən sorğu sualda desə ki, Allah bilmirdim, Allah deyəcək, o bir nəfər mənim hüccətim idi ailədə. Niyə onu sözünə qulaq asmadın? O ki, səni Allaha dəvət edirdi. O ki, sən yadva Allaha salırdı. O mənim hüccətim idi ailədə, o 4-5 nəfərin içində. Onların hamısına hüccət. Bir nəsildə görsən, bir dənə namaz qılan var. O bir namaz qılan bütün o nəslin hamısı üçün hüccətdir. Hamıya hüccətdir. Allah hər yerdə hüccətini tamamlayıb. Qiyamət günü Allah həmin o namaz qılanı o bütün bir nəsil üçün hüccət kimi məhşərə gətirəcək. Necə ki, peyğəmbərlərini hüccət qərar verib, peyğəmbərləri məhşərə gətirəcək insanlara hüccət kimi göstərsin. Göstərəcək ki, bax, bunlar bu cür yaşadılar. Sən ki, deyirsən ki, alınmadı, eləyə bilmədim, bacarmadım, peyğəmbərləri gətirəcək, hüccət kimi göstərəcək ki, bax, bunlar yaşadılar axı. Firon şirk eləyir, küfr eləyir,
Allah Musa'nı gönderir Firavun'un yanına. Musa git ona hatırlat. Ged ona denen Firavun paç yaşamak istiyorsan. Firavun ki günahın içinde boğulur. Allah istir onu da elinden tutup çeksin. Dedim paç yaşamak istiyorsan yolu var. Allah insanlar için hüccetler koyup ki insanı özüne taraf çeksin. Özüne taraf aparsın. Hadisde var bir nefer hanım kıyamet gününde getirirler mahşere. Allah soruşar niye günah eledin? Deyir Allah beni güzel yaratmıştı. Elə yaratmışdı, ham mənə baxdı. Hamının nəzəri məndə oldu. Hamının fikri məndə oldu. Allah əmr eləyər ki, xanım Məryəmi gətirin məhşərə. Deyir, bax bu xanıma. Bax gör, bundan gözəl idin. Bundan yaraşıqlı idin. Bu cür gözəlliyi ilə pak yaşadı, təmiz yaşadı. O kadar paç oldu ki, bu alemde bir nefer tay tapılmadı ona. Hazreti Cebrail gerek gelsin yeryüzüne, nazil olsun yeryüzüne, ona Hazreti İsa'nı versin. Bu cür paç yaşadı. Bir balaca bu aleme yaxşı baxa bilsin, görürük Allah her yerde hücceti tamamlayıb. Biz görmek istemirik, baxmaq istemirik. Ayetullah Kəşmiri deyir, mən səhərlər gedərdim Nəcəfdə Həzrət Əlinin hərəmində əyləşərdim. İstixarə eləyirdim cəmaat üçün. Və çox dəqiq də istixarə eləyirmiş Ayetullah Kəşmiri. İstixarəsi məşhurdur. Deyir, bir dəfə getdim, oturmuşdum, gördüm bir nəfər gəldi, hərəmə daxil oldu. Adi bir xanımdır. Gördüm elə hamı bunun başına yığışdı. Üç mənə gəlib istixarə elətdirən olmadı. Gördüm elə bu xanım da istixarə eləyir, hamı da yığışıb başına. O xadimlərdən birinə dedim ki, o xanım bütün işin qutarından sonra deyərsən bir dənə mənə yaxınlaşar. Bu xanım işin qutardı, istixarələrin qutardı. Gəldi yaxınlaşdı Ayetullah Kəşmiriyə. Ayetullah Kəşmiri soruşdu ki, necə istixarə eləyirsən? Sən nə duası oxuyursan istixarədə? Dedi, ağa, mən dua zad bacarmıram. Mən belə bir savad adamam, dua zad bilmirəm. Dedi, ax, bəs necə edirsən? Dedi, bunun hadisəsi var. Mənim ərim öldü, mənə baxmadılar. Məni evdən çıxartdılar, qovdular. Yaşayışım çox çətinləşdi. Bir neçə dəfə şərait yaranmışdı ki, gedim günah eləyim, öz şəraitimi düzəldim, vəziyyətimi düzəldim. Çox çətin idi yaşayışım. Amma mən özümü qorudum, getmədim günaha tərəf. O şərait var idi, gedim o günah eləyim, maddi vəziyyətim düzəlsin, getmədim. Bir dəfə deyir, çox çətin idi vəziyyətim. Hətta qərar vermişdim ki, gedib günah eləyəcəm. Amma birdən deyir, zehnimdən keçdi ki, bizim nə vaxt bir çətinliyimiz olsaydı, gələrdi 3 gün Həzrət Abbasın hərəmində qalardıq, ağa bizim hacətimizi həll eləyərdi. Deyir, gəldim Həzrət Əbəlfəzlin hərəminə, 3 gün qaldım Əbəlfəz ağanın hərəmində. Üçüncü gün deyir, yuxuya getmişdim hərəmdə. Hazreti Abbas yuxuda mənə dedi ki, səni hacətvi verdik, həll elədik. Mağabəs nə oldu dedi, mənə dedi ki, get istixarə elə. Dedim, ağa, mənim heç nədən başım çıxmır, mənim savadım yoxdur. Ağa burada sən narahat olma, sən istixarə elə, sən aç, mən deyəcəm nə demək lazımdır. Mən özüm deyəcəm ki, cəmaata nə deyərsən.
Deyir, o gündən həftədə bir dəfə gəlirəm hərəmə. Gəlirəm, istixarə edirəm, öz ruzimi çıxardıram, ondan gedirəm. Həftədə bir dəfə gələrəm, ruzimi çıxardıram, gedərəm. Mən istixarə edirəm, ağa mənə deyir ki, mənə demək lazımdır. O, sən günahdan qaç, sonrası narahat olma. Sən günahdan qaç ki, qapı açılsın. Sən günahdan qaç ki, Allah bir yol göstərsin sənə. Sən gərək o Züleyxadan qaçasan ki, o qapı açılsın. O bir simvoldur. Günah hamısı o vəziyyətdədir. Niyə cavanlığında günah elədin? Deyəcək, Allah, mən cavan oğlan idim, gözəl idim, yaraşıqlı idim. Allah deyir, bir Həzrəti Yusufu gətirin məhşərə. Bir baxsın Yusufin cəmalına, gözəlliyinə. Bu gözəlliyi ilə günah eləmir bu adam. Sən bunu bəhanə gətirirsən, bunu mənə dəlil göstərirsən, görə günahdan qaçasan, qaçmasan paçlana bilməzsən. Həzrəti Yusufin Misirdə kimi var idi? Heç kimi yox idi. O qədər tənha idi, o qədər tək idi ki, şahidlik eləməyə bir nəfər adamı yox idi ki, gəlsin şəhadət versin ki, Yusuf paçdır. Züleyxa Yusufu günaha dəvət edib. Bir dənə köynəyi var idi. O köynə Yusufun paçılığına şəhadət verir. O köynəyi göndərir Həzrəti Yaqubun gözünə şəfa verir o köynəyi. Hansı köynəyi göndərmişdi Yaqubsun? Geyindiyini yox. O köynə ilə ki, günahdan qaçmışdı. O köynəyi göndərmişdi Həzrəti Yaqubu. O köynəyi Həzrəti Yaqubun gözünə şəfa vermişdi. O paltarla ki, günahdan qaçmışsan, Allah istəsə o paltar şəfa verər. Bəziləri gələrlər məhşərdə, deyərlər Allah, bəla gəldi, müsibət gəldi, dözə bilmədik, səndən uzaqlaşdıq. Amma bəziləri buzurduq, bir az çətinliyə düşən kimi zikri gedir, namaz gedir, ibadət gedir, mənəviyyat hamısı xarab olur. Gedib günah eləyir bir az müsibət gələn kimi, bəla gələn kimi. Allah deyər, Əyyubu gətirin məhşərə. Bax bunun yaşayışına. Bu qədər bəla, bu qədər müsibət, bu qədər çətinlik. Hər bəla Əyyubu bir az da Allaha tərəf yaxınlaşdırırdı. Nəinki Allahdan uzaqlaşdırmaq. Hər müsibət Əyyubu bir az da Allaha tərəf yaxınlaşdırırdı. Bir şəhərdə bir nəfər Allaha bəndəlik eləsə, sən deyə bilməzsən ki, Allah, mühit pis idi, mən pis oldum. Allah, şəhərimizin vəziyyəti pis idi. Günah çox idi. Əgər o şəhərdə bir nəfər Allah bəndəsi varsa, Allaha bəndəlik eləyən insan varsa, o bir nəfər höccətdir ki, bu şəhərdə mümkündür Allaha bəndəlik eləmək. Sən bəhanə gətirirsən. Mümkündür. Hər yerdə Allah höccətin qoyub. O höccətlər buna görədir ki, sənin yadıva salsın, mənim yadıma salsın, bizə xatırlatsın. Ki, yadından çıxmasın ki, sən bu aləmin mərkəzində dayanmışsan. Bütün bu aləm hamısı səndən ötürü yaranıb. Sənin bir günahın bütün bax, bu aləmin hamısının nizamını pozacaq. Bizim yaxşı əməllərimizin də bu aləmdən, bu aləmdəki varlıqlara qədər təsiri var. Bizim pis əməllərimizin də təsiri var. Onun görə insan gərək özünə qayıtsın. Özünə məşğul olsun. Bir dənə hədisini tamamlayıram. İmam buyurur, dünya övladı olmayın, ahirət övladı olun. Dünyada gərək elə yaşayasan, sənə baxanda ahirət cəmaatın yadına düşsün. Nəinki bu dünyada yaşayışa baxıb insan biraz da dünya məhəbbəti insanda çoxalsın. Biraz da dünya girli insanda çoxalsın. Sənə baxan dünya əhli olmağa cəhd eləməsin. Sənə baxan,
sənə baxanda dünya gözündən düşüb, ahirət eşqi yaransın onda, ahirət həvəsi yaransın onda, ahirət üçün yaşamaq həvəsi yaransın onda. Bu halda olasan, bu vəziyyətdə olasan. Özün gərək ahirət əhli olasan ki, başqası da sənə baxanda ahirət yadına düşsün, ahirət üçün yaşamaq yadına düşsün. Bu cür pak yaşayışa Allah bizi dəvət edir və bildirmək istəyir, bizə xatırladır ki, bilin ki, yerdə, göydə hər nə varsa, hamısı sizin əməllərinizdən asılıdır. Sizin əməlləriniz, yaxşı əməllərinizdə, sizin pis əməllərinizdə, yerdə, göydə olanların hamısına təsirin qoyacaq. Ona görə gərək insan pak əməllər yerinə yetirsin, təmiz əməllər yerinə yetirsin, həm özünü təmizləsin, həm bu aləmin nizamına düzgün şəkildə təsir qoya bilsin. Allah bizləri pak yaşamaqda müvəffəq eləsin inşallah. İlahi pərvərdigara sənə ant veririk. İzzət-i əzəmət və xatir ilahi sənə ant veririk. Allahlığın hörmətinə sənə ant veririk. Peyğəmbərin hörmətinə. İmam Zaman ağamızın zuhurun təcil elə. İlahi iltiması dua istəyənlərin hacətlərini rəva elə. İlahi xəstələrimizə şəfa kəramət elə. Dünya və ahirət bizləri Quran və əhl-i beytdən ayrı salma. Dünyada əhl-i beytin ziyarətini qiyamət günü şəfaətimizlərə nəsib elə. İlahi ölən günümüzə qədər bizlərə minnətsiz ruzi nəsib elə. İlahi yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. İlahi bu cümə gününü bizlərə mübarək qərar ver. İlahi pərvərdigara, övlad həsrətində olanlar var, onlara əməli salih övladlar nəsib elə. Sıxıntıda olan möminlərimizin işlərinə İmam Musa Kazım hörmətinə fərəc inayət elə. Özlərinə və ailələrinə səbr əta elə. İlahi İslama xidmət eləyənləri müvəffəq elə. İslamın bayrağını uca qərar ver. İlahi İslamın düşmənlərini zəlil elə. İlahi pərvərdigara bizləri həqiqi hidayət elədiyin bəndələrdən qərar ver. İlahi bizləri elm və əməl əhlindən qərar ver. İlahi İslama xidmət eləməyə də bizlərə tovfiq inayət elə. İlahi vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahi şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur elə. Yaralı əskər və zabitlərimizi əhl-i beytin hörmətinə şəfa kəramət elə. İlahi əskərlərimizi, zabitlərimizi qalib elə, izzətli elə. İlahi düşmənlərimizi zəlil elə. İlahi elədiyimiz dualara İmam Zaman ağamıza aminçi qərar ver və İmam Zaman ağamızın zuhurun təcil elə. Vəssalamu aleykum və rəhmətullah.